Sumqayıt şəhər Yaşıldərə ərazisində yaşayan Əhliman Əliyev dövlətin ayırdığı sosial yardımı ala bilməməsindən şikayət edir. Dəfələrlə aidiyyatlı orqanlara müraciət etdiyini bildirən şikayətçi deyir ki, bütün sənədləri qaydasında olduğu halda ona sosial yardımın verilməsindən imtina olunur. Acınacaqlı şəraitdə yaşayan şikayətçi bildirir ki, işə düzəlmək üçün müraciət etsə də ondan bunun müqabilində rüşvət istəyirlər. Sumqayıt şəhər Yaşıldərə ərazisində yaşayıram. Dövlətin təyin etdiyi ünvanlı sosial yardımla bağlı dəfələrlə bu orqana müraciət etmişəm. Ancaq heç bir nəticəsi yoxdur. 4 dəfə etdiyim müraciətlər əsasında mənə imtina cavabı gəlmişdir. 5-ci dəfə, yəni 2018-ci il yanvar ayında göndərdiyim müraciətdə mart ayında, yəni 2 ay keçəndən sonra mənə imtina cavabı gəldi. Bütün sənədlərim qaydasında olmasına baxmayaraq heç bir nəticəsi yoxdur. Dəfələrlə dövlət orqanları, Respublikanın baş prokuroruna Zakir Qararova bu məsələ ilə bağlı müraciət etmişəm, ancaq heç bir aydın araşdırılma yoxdur. Özünüz də baxa bilərsiniz. Demək, mənə orada həmin orqandan bildirməkdir ki, rəsmi sənədlərin qaydasında olsun. Mənim rəsmi sənədlərim qaydasında olmasına baxmayaraq heç bir sosial yardım ala bilmirəm. Dəfələrlə buna görə Sumqayıt şəhər məşğulluq orqanına işsizliklə bağlı müraciət etmişəm, ancaq heç bir faydası yoxdur. 2017-ci ildə Gül Əhməd Bağırovun qəbuluna olmaq istəsəm, vətəndaşları heç bir vətəndaşı qəbul etməmişdi. Nə özüm işə düzələ bilirik, nə həyat yoldaşım işə düzələ bilirik. Baxçaların birində boş iş yeri, eşitmişdik ki, baxçaların birində boş iş yeri var. Bununla bağlı baxçıya müraciət etsə də baxçadan bildirmişlər ki, bu məsələ İcra Hakimiyyəti müavini Teymur Səmədov baxır. Yoldaşım Teymur Səmədovun qəbulunda olmaq istəsə, heç bir Teymur Səmədovun yoldaşımı qəbul etməmişdir. Oradan bildirmişlər ki, bu baxçaya işə düzəlmək üçün ancaq 3000 manat verirsə işə düzələ bilərdi. Mən ölkə prezidenti İlham Əliyevə müraciət etmək istəyirəm ki, bu məsələ ilə bağlı bizə köməklik etməsini istəyirdim. Xahiş edirəm ki, o göstəriş versin ki, bu məsələdə bizim problemimiz həll olunsun. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.